Son zamanlar ölkədə sürətlə qiymət artımı müşahidə edilməkdədir. Vətəndaşlar da bu işdən çox narazıdır. Şəhər sakinləri arasında sorğu keçirik. Görək, qiymətlər onları qani edirmi? Oftavoy un dükanlarıdır. Gör bir de un tapa bilirsən. Nə var, nə var qiymət qalxacaq, bilmirəm ki, gizlədi bilər. Təxmini qiymət neçə olacaq? 50 manat. Məhsulların artmayanı yoxdur axı. Hər şey artıb. İnsanlar da işsiz, mən də onların biri. Balalarım az qalıb. Qani eləmir. Ya, ümumiyyətlə produktun demək olar ki, əksəriyyətində bəli, artım var. Sizcə, bəs nə qədər vətəndaş maaş almalıdır ki, bu artımlarla dolana bilsin? Minimum, vətəndaş ən azı 600 manata yaxın aylıq gəlir olmalıdır ki, yəni bunun kommunal xidmətləri, kommunal borcları var, digər, məsəl üçün, xeyir işi, şər işi, ərzaqla ölçülmür ki, yəni ərzaqa da geyimi var, digər bir yerə gedməyə var. Yəni bunları nəzər alsaq, bugünkü günü çox artım çoxdur. Düzdür, qiymət artımı var, gedir. Hər zaman. Axşam yatırıb, səhər durub, başqa qiymət. Ancaq qaldırıb, artım. Nə deyim ki, valla 260 manat pensiya alıram, ayın ortasına çatmır. Ortasına çatmır. O da ki, mən durum deyim ki, balıq kebabı yeyirəm, qoyun kebabı yeyirəm, yox. Sadəcə mal əti 3-4 kilo alıram, o mənə çatdırır. Görünən vəziyyətdə. Qaldı ki, un dünənə bizdə marketə gediblər, bir kamaz boşalıb, amma yoxdur. Tək-tək bir-bir rekovoy maşınları qoyub göndərilir. Uni. Nəyə görə dayandırıb var? Dayandırmıram. Maşın yarı boşalır, baha satsın deyim mən. Gizlədilər, bir-bir maşınları qoyub satırlar. Bəli. Belədir. Xeyr, qanı etmir. Ona görə ki, bazar iqtisadiyyatına uyğun deyil. Bazarda hər şey bahadır. Pensiya aldığımız məbləğ bizə çatmır. Yağ da bahadır. Qabaq, məsələn, biz yağlarda ucuz qiymətə SSR-nin devrində. İndi yağ çox. Zellanda yağı 16-18 manat. Bunu almaq olmur. İşığın, qazın, pulun, suyun, bütün telefonu ödəyirsən, pensiyada heç nə qalır. Vəziyyət, mən deyərdim ki, çox acınacaqlı, çox. Yaşayış həddi yox, yox dərəcəsində. Bir millət kimi, durum deyim ki, millət yaşayır, millət belədir. Düzdür, yaşayan da var. Amma aşağı təbəqə çox. 280 mi? Çatır mı? Para çatır. Nəyə çatacaq? Bu bahacılığına nəyə çataca bilərsin? Misal üçün nə bahadır? Hər şey bahadır. Demək olmaz ki, heç bir şey ucuzdur. Hamısı bahadır. Hər şey bahadır. Yağdan tutmuş fiskaya qədər. Bəs vətəndaşlara nə qədər maaş verilməlidir ki, onlar dolana bilsin? Dolanan bilsin, aşağısı 600 manat, 700 manat. Bizi nə var ki orada? Bütün dünyada hamısı qalxıb, qalxıb, qalxıb. İndi nə deyə bilərim mən o barədə? Bax, bu marketlərdə qiymətlərin bu qədər kəskin şəkildə günü-gündən artması sizin ailə büdcənizə təsir etmir? Əlbəttə, hamıya təsir edir. O kimə təsir edir? Hamıya təsir edir. Onu nə ara bilərik? Neyinə bilərik? Bizim əlimizə nə gəlir ki? Əsasən, hansı məhsullardan misalsın artım hiss eləyirsiniz? Valla, indi vəziyyət çətindir. İndi yenə şükür Allaha nə qərar. Allah şükür ki, yenə yaşayırıq. Biri var mənim dava dalaş içində yaşayasam. Biri var yaşayırıq və pis yaxşı, Allah şükür. Elə demək olar hamısı yağdır. Günü-gündən 10 köpüyü, 5 köpüyü, bir də görsən 20 köpüyü qoyurlar, elə günü-gündən də qalxır. Sir almarketdə, sir obada. Yəni elə bütün mağazinlərdə elə qiymətlər artımı çox. Yox, dolanmaq olmuyor, 300 manatla yox. Elə mağazına girsən, elə heç nə almırsan, 10-15 manat. Həftə ərzində nə qədər pulunuz çıxır ərzaq məhsullarına?
Öyle bir günə elə bir gün nə olsun elə 10-15 manat çıxır da. Elə baxırsan ki, əvvəl məsələn 10-15 manata çox şey alırdın. İndi elə heç bir sumka heç dolmur. Çox bahasılıqdır, yox.